Qurban İbrahim Məhəmmədoğlu, Son Olay Orq İnformasiya Agentliyinin rəhbəri. Məlum edirəm ki, mənim bayramda Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi 178.2.3 maddələrlə cinayət işi başlamışdı. Yəni, bu da deməkdir ki, qulluq mövqeyimdən güya sui-istifadə etməklə kiminsə əmlakını ələ keçirmişəm, bilə-bilə kiminsə əmlakını ələ keçirmişəm. Və bu birbaşa mənə qarşı sifarişdir. Yəni bunu Baş Prokurorluğun yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsi bu sifarişi şöblə həyata keçirdi. Yəni bu gün də deməli 25 oktyabr tarixində də Korrupsiya İdarəsi istintaqı yekunlaşdırıb Abşeron rayon məhkəməsinə göndərmişdi. Abşeron rayon məhkəməsində də hazır ki bu gün 4-cü prosesdir ki, hazırlıq icrası təxirə salınır. Yəni qeyd etdim ki, həm istintaq zamanı bayramda toplanmış materiallar qovut şəkildə cinayət prosesor qanunvericiliyin tələblərinə uyğun olaraq qovut şəkildə pozulmuşdur. Digər tərəfdən də məhkəmənin də hazırlıq icrası artıq bunda o deməkdir ki, 4 dəfə hazırlıq icrası təxirə alındığı bir halda, yəni artıq prosesor burada da məhkəmənin hazırlıq icrasının vaxtı bitmişdi. Yəni buna baxmayaraq hakim birbaşa növbəti yanvar ayının 6-sına məhkəmə prosesini baxışa təyin elədi. Yəni mən demək istəyirəm ki, mənə qarşı qaldırılmış iddia ilə və irəli sürülmüş ittihamla mən razı deyiləm. Bu mənə qarşı birbaşa Maliyyə Nazirliyi Samir Şərifovun və onun müavini Azər Bayramov tərəfindən verilmiş sifarişdir. Əlaxüsus da bu sifarişin arxasında bir çox yüksək çinli məmurlar dayanır ki, artıq onların da növbəti prosesdə mən adını açıqlayacağam. Məsələ belədir ki, bu işin əsas mahiyyətindən ibarətdir ki, mən Ağcabədir rayon təhsil şöbəsində 900 min yeyintinin 900 min manat bəli, yeyintinin üstünə açmışam. Yəni o Maliyyə Nazirliyinin 10 saylı regional maliyyə idarəsi həmin vaxt da, deməli belə deyək də may aylarında orada yoxlama aparırdı və həmin vaxtda bizə də bizim də redaksiyamıza məlumat daxil olmuşdu. Yəni Ağcabədir rayon təhsil şöbəsi Mehdi Əhmədov xeyli məbləğdə dövlət vəsaitini mənimsəmişdi və bununla da bağlı saytım tərəfindən araşdırma aparılmışdı. Eyni zamanda rəhbərlik elədiyim saytda, yəni Son Olay Orq saytında bu xüsusda yazılar mütəmadi olaraq dərc edilmişdir və əlaxüsus da bir neçə saytlarda bu yazılar getmişdir. Və redaksiyamız tərəfindən Ağcabədir rayon məktəblərində baş verən ciddi korrupsiya hüquq pozmaları ilə bağlı və biz Azərbaycan Respublikasının Baş Prokurorluğuna rəsmi qeydə müraciət elədik və Baş Prokurorluğun müraciətimizi nəzərə alaraq Ağcabədir rayon məktəblərində aparılan maliyyə yoxlamalarını öz nəzarəti altına aldı və nəticədə 900 min manat dövlət vəsaitinin mənimsənilməsi ortaya çıxdı və faktla bağlı Baş Prokurorluq Təhsil Şöbəsinin müdürü Mehdi Əhmədova cinayət işi başladılar və hal-hazırda Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində onunla bağlı cinayət işi gedir. Və onu da nəzərimizə çatdırım ki, Mehdi Əhmədovun qardaşı Baş Prokurorluqda Soltan Əhmədov. Bu son bir ilə yaxındır ki, o adam belə deyək də prokurorluqdan təqaüdə çıxdı. Ona görə də digər tərəfdən də maliyyə yoxlaması aparan 10 saylı maliyyə idarəsinin rəisi Ədalət Nəbiyev də onun da qardaşı deyək ki, Nazirlər Kabinetində işləyir. Yəni bu sifarişin artıq mənə qarşı hardan ünvanlandırıldığı bəllidir. Yəni ona görə də mən hesab edirəm ki, bu şəxs mənə qarşı bu cinayət maddəsinin irəli sürülməsində yüksək çinli məmurların da var, yəni adlarını da sadaladığım Samir Şərifov da Azər Bayramovdur və digər yüksək çinli məmurlardır. Yəni məlumdur ki, Fikrət Fərəməzoğlu həbs edildi, Cəmaat Saitinin başlığı. Həmin momentlərdə eyni jurnalist idi ki, biz həbs edilməli idik, bizim sifarişimiz yuxarıdan verilmişdi. Artıq Fikrət Fərəməzoğlu görünür, onlar üçün daha böyük figur oldu ondan. Tez həbs elədilər. O həbs olunandan da sonra mən artıq Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə çağırıldım, heç bir əsas ortada olmadan. Əsas məsələ burada ciddi prosessual qanun pozuntusu ondan ibarət ki, istintaq zamanı prokurorluq tərəfindən mənim telefon kitabçama, şəxsi mesajlarıma girilib, barəmdə heç bir şikayət olmadığı halda sadəcə olaraq mənim SMS-lərimə girilib, hətta məni 182.1 ilə ittiham eləmək istədilər. Yəni buna qarşı da bir neçə məmurları, yəni əhatəmdə olan yaxın dost məmurları da istintaqa cəlb eləmişdilər ki, güya mən onlar yazsın ki, mən onlardan 100 manatmı, 500 manatmı hardasa rüşvət tələb eləmişəm. Bununla bağlı mənə hədə qorxu ilə tələb eləmə maddəsini qoydular. Çox şükür ki, yəni bu hallar olmadı. Bunu aşkarlayıb ortaya çıxa bilmədilər. Hətta müstəntiq, Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin müstəntiqi Emin Vəliyev özünü zəhmətə verib, vəziyyətə verib bir neçə rayonlarda idarə müdürlərinə mənim əleyhimə ifadə də almağa
cəhd göstərib, hətta bir neçə rayonlar, şəxsən Ağcabədi rayonunda olmuşdu. Yəni artıq bu təmizə çıxdığı halda 178.2.3 Cinayət Məcəlləsinin yəni, o maddələri mənə qoydular. Görək ki, mən istifadə eləmişəm qulluq mövqeyimdən. Kimisə işə düzəltmə adından yenə deyirəm, dövlət təmlakını talamışam. Yenə də deyirəm, kobud şəkildə prosessual qanunvericiliyin maddələri pozulmuşdur. Yəni, mənə qarşı irəli sürülən ittihamla mən razı deyiləm. Hesab edirəm ki, məhkəmə sonunda ədalətli qərar çıxardacaq. Adam, yəni, yeri gəlmişkən, məhkəmədə ədalət gözləyirsiniz. Əslində, məhkəmə prosesinin gecişindən mən heç nə gözləmirəm. Hesab eləmirəm ki, məhkəmə mənə qarşı ədalətli nəsə qərar çıxaracaq. Çünki hesab edirəm ki, məhkəmə də təsir altındadır, məhkəməyə də təzyiq göstərirlər yuxarılardan. Ona görə də baxmayaraq ki, məhkəmə daha özü, hakim özü daha yaxşı bilir ki, bayramda istintaq materiallarından görür ki, artıq heç bir əsaslı sübutlar yoxdur. Ona görə də artıq bu xitam verməlidir. Bu xitam vermədiyi halda, yəni 4 prosesdir ki, hazırlıq icrası təxirə salınırsa, deməli artıq bu burada tutarlı bir arqument tapa bilmir, ortaya qoya bilmir ki, məni barəmdə hər hansı bir hökm çıxarsın. İnanmıram ki, məhkəmə, hakim mənim barəmdə ədalətli qərar çıxardacaq. Bəs vəkiliniz bir neçə dəfə dedi ki, işin gedişatını səhvlərlə bağlı məhkəmə qərarlarını verər. Yəni, inanırsınızmı onlar vəsadət təmin olunacaq? Mən qeyd edim ki, keçən hazırlıq iclasında bizim vəkilimiz Fəxri Rüstəmov yazılı vəsadət təqdim elədi məhkəməyə. Təəssüflər olsun ki, məhkəmə vəsadəti təmin eləmədi və bu gün də onun rədd eləməsinə dair bizə qərarı vermir. Yəni, qərarı da verməkdən imtina elədi hakim bəli. Yəni, bunu nə məqsədlə vermir? Təbii ki, hesab edir ki, biz o qərardan şikayət eləyəcəyik hər halda. Yəni, onu eləmədi. Yəni, vəkilim əlindən gələn bütün hüquqi yardımları göstərir. Elə mən hesab edirəm ki, vəkilimin məni müdafiə eləməsi bir çox hallarda hakimin mənə qarşı dərhal, belə deyək, barəmdə hökm çıxartmasının qarşısını alıb. İnanmıram ki, hakim ədalətli qərar çıxarsın. Bir də onun nəzərinizə çatdırım ki, baş prokurorluğun yanında korrupsiya qarşı mübarizə idarəsinin işin yekununda, istintaq materiallarını yekunlaşdırarkən, ittiham aktı ilə mən orada təsirləndirilən şəxs gedirəm və deməli prosessual qanunvericinin tələblərini qovuz şəkildə pozmuşdu. Yəni mənə verməli olan ittiham haqqını verməmişdi. Yəni mən də o məsələ ilə bağlı məhkəmədə öz iradımı bildirdim və belə olduğu halda da qanunu belə deyək, mexanizmlər çərçivəsində məhkəmə, hakim həmən işi geri qaytarmalı idi. Çünki ittiham haqqı ilə mən təqsirləndirilən şəxs tanış olmalı idim və hazırlıq iclasına qədər mən müəyyən vəsadətlərimi təqdim eləməli idim məhkəməyə. Yəni bu ittiham haqqı da verilməmişdi. Bu da deməli Azərbaycan Respublikasının cinayət prosesi qanunvericiliyində qobud pozuntudur. Yəni prokurorluq tərəfindən o iş geri qaytarılsaydı, deməli prokurorun barəsində hər hansı bir xüsusi qərar və ya hər hansı bir ciddi cəza tətbiq ediləcəkdi. Bundan da görünür ki, mən açıq məhkəmə prosesində də hazırlıq iclasında da öz iradımı bildirdim hakimə. Yəni hakim də açıq şəkildə prokurorluğu müstəntiqi müdafiə edir ki, yəni hər hansı halda onlara bir nöqsan gəlməsin, onların barəsində xüsusi qərar çıxarılmasın. Belə qobud pozuntular olub, mən hesab edirdim ki, hakim bunları nəzərə alacaq, mənim barəmdə ədalətli qərar çıxır. Çox təəssüflər olsun ki, hakim də necə deyərlər, yəni, o müstəntiqin, prokurorluğun və yaxud yuxarıdan gələn sifarişi şöblə həyata keçirir.